Azərbaycanın tanınmış kino dramaturgu Rüstəm İbrahimbəyov Bakıya gəlib. Musavat.com xəbər verir ki, bu iddia ilə çıxış edən Bakpost saytının redaktoru Elçin Zahirov olub. O özünün Facebook səhifəsində gördüyünüz fotonu paylaşıb və yazıb ki, İbrahimbəyov Bakıdadır. Fotodakı şəxslərdən biri Professor Qulu Məhərəmli bu iddianı Musavat.com-a təsdiqləyib. Strateq Az saytı isə xəbər verir ki, rejissor Əli Səcabbarov sosial şəbəkədəki hesabında fotolar paylaşıb. Onun restoranda keçirilən ziyafətdən paylaşdığı fotoda Yazıçılar Birliyinin sədri Anar, Azərbaycan Rəssamlar İttifaqının sədri Fərhad Xəllov, Professor Qulu Məhərrəmli, kinorejissor Tahir Tahiroviç, şair Baba Vəziroğlu və başqa tanınmış şəxslər də yer alıb. Xatırladaq ki, Milli Şuranın fəxri sədri Rüstəm İbrahimbəyov 2013-cü il prezident seçkilərində iştirak qərarından sonra Azərbaycana qayıtmaqdan imtina etmişdi. Onun barəsində hər hansı cinayət araşdırması olmasa da İbrahimbəyov həbs təhlükəsini nəzərə alıb Azərbaycana gəlməyəcəyini bildirmişdi. Musavat.com bildirir ki, İbrahimbəyovun Bakıya dönməsi və ölkənin tanınmış simaları ilə restoranda özünün 80 illik yubileyini qeyd etməsi sensasiya sayıla bilər. Görünən budur ki, İbrahimbəyov siyasi hakimiyyətlə anlaşaraq Bakıya dönüb. Bu iddianı restoran fotoları da təsdiq edir. Fəxri sədri olduğu Milli Şuradan onun masasında diqqətə layiq figurlardan kiməsə yer verir. Son günlər Azərbaycan prezidentinin atdığı addımlar və böyük dəyişmələr cərgəsinə daha birində əlavə etmiyorlar. Onu da bildirək ki, Rüstəm İbrahimbəyov Bakıya fevralın 15-də gəlib. Musavat.com xəbəri Moskvadakı qaynaqlardan dəqiqləşdirib. Verilən xəbərə görə o fevralın 18-də Moskvaya dönəcək. Verilən xəbərlər sırasında onun siyasətdən bir dəfəlik çəkilməsi də var. Bu səbəbdən o Bakıda eks-sədr olduğu Milli Şuranın üzvlərindən heç biri ilə görüşməyib. Yalnız Eldəniz Quliyev istisnadır. Onun da siyasi sima deyil, kinematoqrafçı həmkar qismində İbrahimbəyovun yanında epizodik rol aldığı iddia edilir. Yəni,